Xəbər verildiyi kimi bir neçə gün əvvəl Azərbaycanlı qanuni oğlu Əli Heydarov Moskvada idman zalında qətlə yetirilib. Əli Heydarovun qətlə yetirilməsinin səbəbi haqqında bir neçə versiyalar irəli sürülür. Təsadüfi deyil ki, 5 il əvvəl Rövşən Caniyev, ötən il isə Lotuquli ləqəbli Nadir Səlifov da qətlə yetirilməsi Azərbaycan qanuni oğulların kriminal aləmdə mövqeylərinin zəiflənməsinə gətirib çıxaracaq. Lotuquli və Rövşən Lənkəranskin qətlə yetirilməsindən sonra Rusiya və ümumilikdə Mənbət məkanında nüfuzlu Azərbaycanlı kriminal avtoritet demək olar ki az qalır. Sözün düzü, sağ qalan, azadlıqda olan Azərbaycanlı qanuni oğulların siyasını təqdim edir. Cavid Məmmədov, Dato Ağcabədinski 1985-ci il martın 14-də Ağcabəddə anadın olub. 2002-2009-cu illərdə Rusiyada həbs həyatı yaşayıb. 2013-cü ilin iyunun 27-sində Yunanıstanda keçirilən Suxotkada qanuni oğru adını qazanıb. Hazırda azadlıqdadır. Ukraynada məskunlaşdığı bildirilir. Ülfət Tağıyev, Rufo Gənciriski 1981-ci il aprelin 12-sində Gəncə şəhərində anadan olub. Mərhum qanuni oğru Rövşən Lənkəranskin sağal olub. 2012-ci il dekabrın 10-da Dubayda keçirilən Suxotkada qanuni oğru adını alır. Lakin 2013-cü ilin sentyabrında Matroskiya Tişina vəqqəti saxlama təcridxanasında oğru Mirko Kutayski tərəfindən bu addan mərhum edilib. 2015-ci ildə Türkiyədə keçirilən Suxotkada bu ad ona geri qaytarılıb. 2015-ci ilin aprelin 1-də Moskva məhkəməsi tərəfindən 8 il müddətinə azadlıqda mərhum edilib. Hazırda Volqa vilayətində cəza çəkir. Bu il sentyabrda azadlığa çıxacaq. Hacı Baba Talıbxanlı, Hacı Beyləqaniski 1982-ci il martın 29-da Beyləqan şəhərində anadan olub. 2012-ci il dekabrın 10-da Dubayda keçirilən Suxotkada qanuni oğru adını alıb. Rövşən Lənkəranskinə yaxın şəxslərindən sayılan Beyləqaniski Rövşənin öldürülməsindən sonra Türkiyə polisləri tərəfindən saxlanılıb. Bir müddət sonra azadlığa çıxıb. Daha sonra İstanbulda Lotuquliyə sui-qəsd cəhdində şübhəli bilinib. Rövşən Lənkəranskin qardaşı Namiq Caniyevlə birgə saxlanılıb. Bir neçə ay sonra məhkəmə tərəfindən azadlığa buraxılıb. İstanbuldan Moskvaya köçüb. 2019-cu ildə bir neçə qətil hadisəsinə görə həbs olunub. Moskva məhkəməsi tərəfindən 19 il müddətə azadlıqdan məhrum edilib. Hazırda həbsdədir. Namiq Səlifov, Namiq Bakiniski 1976-cı il may 28-də Gürcüstanın Dmanisi şəhərində anadan olub. 1996-cı ildə Azərbaycanda 27 il müddətinə azadlıqdan mərhum edilib. Sonradan buraxılıb. 2013-cü il avqustun 14-də İstanbulda keçirilən Suxotkada qanuni oğru adını alıb. Namiq Səlifov ötən il qətlə yetirilən Lotuquli ləqəbli qanuni oğru Nadir Səlifovun qardaşıdır. Hazırda onun imperiyasına rəhbərlik edir. Hazırda azadlıqdadır və İstanbulda yaşayır. Arif Mehdiyev, Arif Sumqaytiniski 1961-ci il fevralın 25-də Göyçayda anadan olub. 1989-cu ildə 27 yaşında oğru adını alıb. 1996-cı ildə Bakıda, 2012-ci ildə Moskvada və 2013-cü ildə Ukraynada müxtəlif səbəblərə görə saxlanılıb. Hazırda azadlıqdadır. Türkiyədə məskunlaşıb. Rafiq Eyvazov, Rafiq Masallinski 1982-ci ilin yanvarın 27-sində Masallı rayonunda anadan olub. 2013-cü ilin fevralın 11-də Aşqabadda keçirilən Suxotkada qanuni oğru adını almışdı. Həmin ilin martında Azərbaycanda həbsdə olduqdan sonra Nadir Səlifovun qərarı ilə bu addan mərhum edilmişdi. Hazırda qanuni oğru adı ona geri qaytarılıb. Azərbaycanda və İranda yaşadığı bildirilir. Zar Şipliyov, Zaur Naxçıvaniski 1985-ci il oktyabrın 18-də Rusiyanın Orenburg şəhərində anadan olub. Zaur Şipliyov, mərhum Azərbaycanlı avtoritet Zulfalı Bayramın oğludur. 2013-cü ilin iyununda Rövşən Lənkəranski və Hacı Beyləqaniski tərəfindən ona qanuni oğru adı verilib. 2015-ci ilin oktyabrında Moskvada həbs olunur. Moskva məhkəməsi 2016-cı il 4 fevral tarixli hökmü ilə 3 il müddətinə azadlıqdan mərhum edilib. 2018-ci il oktyabrın 6-sında azadlığa çıxıb. Hazırda Rusiyada yaşayır. Eldar Səfərov, Eldar Elektrik 1965-ci ildə Bakıda doğulub. 1996-cı ildə qanuni oğullar Lazgiyan və Apagiyandan oğru adını alıb. Əsasən Nijni Novgorod şəhərində kriminal fəaliyyətinə məşğul olan Elektrik bir neçə dəfə narkotik vasitələri saxlamaq ittihamı ilə tutulub. 2003-cü ildən sonra kriminal fəaliyyəti barədə məlumat yoxdur. Yunus Cənəhmədov,
Yunus Yasamalinski, 1961-ci il, yanvarın 23-də Bakıda anadan olur. 1984-cü ildə vətənində qanuni oğru adını alır. 2003-cü ildə Nijni Novqor şəhərində saxlanılır və Azərbaycana deportasiya olunur. 2006-cı il sentyabrın 24-də Bakıda 10 gram heroin ilə saxlanılır. Sonuncu dəfə Yunus Yasamalinskinin adı kriminal xronikada 2015-ci ilin iyununda hallanır. Həmin vaxt o, Moskvada tutularaq təyyarə reisi ilə Bakıya deportasiya olunur. Hazırda Qazaxıstanda olması ilə bağlı məlumat var. Rafət Əmirov, Rafət Əli Bayramlı Niski 1979-cu ilin martın 17-sində Əli Bayramlı indiki Şirvan şəhərində doğulub. 2014-cü ilin avqustun 28-sində Türkiyənin Antalya şəhərində keçirilən Suxotkada qanuni oğru adını alıb. Qlotu Qulinin klanına məsubdur. Hazırda azadlıqdadır. Türkiyədə yaşadığı qeyd olunur. 2020-ci ilin noyabrında Rafət Əli Bayramlı Niski qanuni oğru adı Namiq Səlifov tərəfindən əlindən alındı. Emin Əhmədov, Emin Hacı Qabulski 1982-ci ilin fevralın 1-də Hacı Qabulda anadan olub. 2006-cı il yanvarın 29-unda Moskvada saxlanılır. 2007-ci il dekabrın 10-unda məhkəmənin hökmü ilə 13 il müddətinə azadlıqdan məhrum olunur. 2013-cü ilin fevralın 11-də Magadan vilayətindəki həbsxanaların 1-də qanuni uğru adını alıb. Həmin ilin mayında Lotu Quli tərəfindən bu ad mərhum edilib. Ötən il həbsdən azad olunub. Hazırda azadlıqdadır. Hansı ölkədə olması ilə bağlı məlumat yoxdur. Yusif Əliyev, Yusif Şamxoriski 1971-ci ildə iyunun 18-də Şəmkirdə anadan olub. 2008-ci il noyabrın 6-sında Moskvanın Zolotoy Slov restoranında qanuni oğru adını alır. Lotu Quli ilə yaxşı münasibətləri olur. 44 yaşlı Şamxoriski hazırda axtarışdadır və Rusiya ərazisində məskunlaşdığı bildirilir. Ceyhun Əskərov, Ceyhun Gənciniski 1975-ci il dekabrın 9-unda Gəncədə anadan olub. 2014-cü il avqustun 28-də Antalya'da keçirilən Suxotkada Rafət Əli Bayramlı Niski ilə birlikdə qanuni uğru titulunu alıb. Lakin 2015-ci ilin martın 5-də Moskvada baş tutan yığıncaqda Zaxari Kaloşovun verdiyi proqon əsasında bu addan mərhum edilib. Hazırda azadlıqdadır. Türkiyədə olduğu bildirilir. Vaqif Süleymanov, Vaqif diplomat 1965-ci il, avqustun 15-də Tiflisdə anadan olub. 2001-ci ildə Moskvada Seymur Nardalanski, Səbrabatlı Hikmət, Çingiz Sedoy, Mamet Masallinski və Qoca Bakiniski iştirakı ilə keçirilən Suxotkada qanuni oğru adını alıb. 2007 və 2011-ci illərdə Moskvada narkotik vasitələrinin istifadəsinə görə saxlanılıb. 2013-cü ildən azadlıqdadır. Rusiyada yaşayır. Rəşad İsmailov, Rəşad Gənciniski 1978-ci il martın 16-sında Gəncədə anadan olub. 2013-cü ilin fevralın 11-də Moskva vilayətində keçirilən Suxotkada qanuni uğra adını alıb. 2010-cu ilin sentyabrın 17-sində 1 il müddətinə azadlıqda mərhum edilib. Qanuni uğru 2018-ci ildə Belarusiyada 10 il azadlıqda mərhum edilsə də 1 ildən sonra azadlığa buraxılıb. O Belarusiyada Rusiyanın paytaxtına qayıdıb. Ötən il Moskvada yenidən saxlanılıb. Yaxınlarda məhkəməsi olacaq. İlqar Əliyev, İlqar Dmanisi 1977-ci il yanvarın 8-də Gürcüstanın Dmanisi rayonunda anadan olub. 2012-ci ilin martın 16-sında Yunanıstanda baş tutan Suxotkada Gürcü avtoritetlər tərəfindən qanuni oğru adını alıb. 2014-cü ilin aprelin 2-sində Moskvanın Presnenski rayon məhkəməsinin hökmü ilə 4 il müddətinə azadlıqdan mərhum edilib. 2018-ci il apreldə azadlığa çıxıb və Rusiyaya deportasiya olunub. Hazırda Türkiyədə olduğu qeyd edilir. Talih Dağlıyev, Tolik Maştağa 1983-cü ildə Azərbaycanda anadan olub. 30 yaşı olarkən Türkiyədə keçirilən Suxotkada qanuni oğru adını alıb. 2015-ci ilin aprelində Rusiyanın Nogiski şəhərində saxlanılıb. Bundan başqa, həmin ilin sentyabrında Bakıda, oktyabrda isə Miniskidə profilaktika tədbirləri çərçivəsində polislər tərəfindən yoxlanılıb. 2016-cı ildə Rusiyada 3 il müddətinə həbs edilib. 2019-cu ildə azadlığa çıxıb. Hazırda Nogiskidə yaşadığı bildirilir.